Salam əziz uşaqlar. Mən Günel Məmmədova. Bu gün Namazovdan test 11, səhifə 39-u işləyirik. 1-ci testə baxaraq. Arzuğa sən 25 alma, Ləman isə 18 alma dərdi. Onlar cəmi neçə alma dərdilər? Yəni 25-in üzərinə gəlməliyik 18. 8-in üzərinə 5 gələcək. 13, 3 yazacağıq bir yadda. 2-nin üzərinə 1 gəlir, 3 bir də yadda 4. 43 alma B variantıdır. 2-ci testi həll edirik. Nərgiz 90 dovşana 15 yer kökü verdi. Dovşan 4 yer kökü yedə. Neçə yer kökü qaldı? Yəni 15-dən çıxacağıq 4-ünü, qalacaq 11 yer kökü. C variantı. 3-cü testdə. Kənan və Akşin in yaşlarının cəmi 24-dür. Akşin 4 e, deməli Akşin Kənandan 4 yaş böyükdürsə Kənanın neçə yaşı var? Deməli uşaqlar bir dənə Akşin var, bir dənə də Kənan var. Mən bunların heç birinin yaşını bilmirəm. Sadəcə bilirəm ki, Akşin Kanan'dan böyükdür və 4 yaş. Yəni Kananə məsələn bir dənə kvadrat yaş versəm, Akşinə bu kvadratın üzərinə mütləq 4 gəlməliyəm. Və məsələnin əvvəlində deyir ki, onların yaşlarının cəmi 24-dür. Yəni Akşin yaşına nə dedim? kvadrat + 4. Kananın yaşına nə dedim? bir dənə kvadrat bərabər olur 24. Sonra İndi çıxdı nə kvadrat var burda? 2 kvadrat e, belə elə üstə gəl 4 bərabərdir 24. Adi bir tənlik kimi həll edirik. 2 kvadrat bərabərdir 24-dən 4 çıxacağıq 20. Burda da kvadratı tapmaq üçün 20-ni bölürük 2-yə e, bərabərdir 20 bölünsün 2 kvadrat da bərabərdir 10. Baxın, tələsmədən hissə-hissə tənliyimi həll etdim. İndi kvadratı tapdım ıı, 10. Mən kvadrat kimin yaşına demişdim? Kənanın yaşına. Elə Kənanın yaşına 10 yaşını 10 işarəliyirəm. Amma Aqşinın yaşını məndən soruşsaydı, onun yaşına, yəni bu kvadrat 10 deyil, onun üstünə 14 gəlib 14 tapmalı idim. Yəni Aqşinə 14, Kənanın 10 yaşı var. 4-cü tapşırığa baxırıq. Bir qutuda 23 karandaş, o birində bundan 24 karandaş çox var. İki qutda cəmi neçə karandaş var? Birincidə 23-dür uşaqlar, ikincidə də bundan 4 karandaş çox. Yəni 25, 23 üzərinə 4 gələndə neçə eləyir? 27. Onlar da cəmləyirəm, cəmi neçə karandaş olduğunu tapıram. 7 üzərinə 3 gələn 11 yadda, 2 üzərinə 2 gələn 4, 1-də yadda 5. 50 A variantıdır. 5-ci testə baxırıq. Mağazada əvvəlcə 41 kq, sonra 28 kq pomidor gətirdilər. Axşama qədər 39 pomidor satıldı. Mağazada neçə kq pomidor qaldı? Yəni uşaqlar, burada 41-in üzərinə gələcəksiz 28, sonra da bundan çıxacaqsınız 39. Baxın, belə bir sistem qururuq. 41-in üzərinə 28 gələndə əldəyəcək 69. 69-dan da 39 çıxanda qalacaq cəmi 30 kq pomidor. B variantı. 6-cı testə baxıram. Uzunluğu 97 sm olan məftildən əvvəlcə 17 sonra isə 41 sm kəs götürdülər. Neçə sm məftil qaldı? Demək, yenə yəni, heslayın. 97-dən çıxacağıq 17. 7-dən 7 çıxanda 0, 9-dan 1 çıxanda 8. Cəmi 80. Sonra 80-dən də çıxırıq 41-ni bərabər olur. 80-dən baxın, 40 çıxanda qalır 40, 40-dan da 1 çıxanda qalır 39. Cəmi 39. E, demək, santimetr pa, e, nə məhfil qaldı və A variantındadır. 7-ci testə baxıram. 1 bidonda 12 litr, o birində bundan 17 litr çox süd var. 2 bidonda cəmi neçə litr süd var? Artıq uşaqlar, bugünkü dərsimi necəcə dərsdüzürlü sayın. Dilim topuq vurur. LD ilə demək desək. Demək, birinci bidonda 12 litrdir. O birində bundan 17 litr çox. Yəni 12-nin üzərinə gəlirik. 17 və ya 12-nin üzərinə 17 12 gəlirik, eyni əməldir. 2-nin üzərinə 7 gəldiyində 9, 1-nin üzərinə 1 gəldiyində 29. Cəmlini də soruşduğu üçün mən 12-nin üzərinə yenidən bu 29-u gəlməliyəm. 9-un üzərinə 2 gələndə 1, yəni 111 yadda. 1-in üzərinə 2 gəldiyin 3, bir də yadda 4. 41 L C variantıdır. Sonra 8-ci testə baxıram. Bir evdə 55 nəfər, o bir evdə isə bundan 11 nəfər az adam yaşayır. Baxın, birinci evdə 55 adam yaşayır. İkincidə bunun 11 nəfər azı, yəni ikinci evi tapmaq üçün 55-dən çıxmalıyıq 11-i ilə. O da eləyəcək 44. Aha, iki evdə cəmi neçə adam yaşayır? 55-in üzərinə gələrəm, 44-ü taparam ki, cəmi 99 adam yaşayır. Sonra 10-cu testə, 9-cu testə baxaraq kitabın 98 səhifəsi var. Pərvane birinci günün 34, ikinci günün Aha, 39 səhifəsini oxudu. Yəni uşaqlar nə niy edəcək? 98-dən çıxacağıq 34 + 39-u. Yəni eyni əməldir. Aa, i̇ndi 98-i yazıram. 14-də, e, hə, toplayıram. 9-un üzərinə 3, gəl 4, gəl 4 gələndə eləcə 13, 1 yadda. 3-ün üzərinə 3, 3 gələn 6, 1 də yadda, 7. 73. Sonra 8-dən 3 çıxanda 5. 9-dan 7 çıxanda 2, cəmi 25 səhifəsi qaldı. Sonuncu testdə də baxırıq. Sahilənin 3 il əvvəl 14 yaşı var idi. 3 il əvvəl baxan 3 il əvvəl. 14 yaşı varsa, indi o neçə yaş var? Gəl bunu tapaq. Yəni 14-dən 3 il böyüyüb. 14-ün üzərinə 3 gəlir, eləyir 17. Demək indi 17 yaşı var. Bunu tapdım. Həllimənin 5 il sonra 26 yaşı olacaq. Həlimədən söhbət gedir. 5 il sonra 26 yaşı varsa, 26-dan çıxaran 5-i indiki yaşını taparam. İndi isə cəmi 21 yaşı var. Hazırda Sahilənin və Həlimənin birlikdə neçə yaşı var? Həlimənin indi 21 yaşı var, Sahilənin, sahilənin də 17 yaşı var. Onları cəmləyirəm. Demək, 7-nin üzərinə 1 gələndə 8. 1-in üzərinə 2 gələndə 3. Cəmi onların 38 yaşı var. Uşaqlar, bu səhifəlik bu qədər. Demək, tezliklə demək bu kitabın bir neçə günə ara verib yar yarpaq testindən videolar paylaşacam. Yarpaq testindən 1-20 səhifə paylaşıldıqdan sonra yenidən namaz ov davam edəcək. Növbəti videolarda görüşərik. Hələlik.